baş ağrıdan daha çox düşünməyə vadar edən sizləri bir məsələ ilə bağlı söhbət edək. Bu məsələ təbii doğuşun gedişinə mani olan problemlərin içində əsas yer tutan Salam, dəyərli YouTube kanalımın izləyiciləri. Çoxdan da sizlərlə görüşə bilmirdik. Sizdən gələn mesajlar, yeni mövzuların istənməsi bizə təzə-təzə mövzularla sizlərlə yenidən görüşməyimizə şərait axtarıb tapmamıza səbəb oldu. Bugün çox fikirləşdim ki, hansı mövzudan söhbət edək. Baş ağrıdan daha çox düşünməyə vadar edən sizləri bir məsələ ilə bağlı söhbət edək. Bu məsələ təbii doğuşun gedişinə mani olan problemlərin içində əsas yer tutan dar çanaq mövzusudur. Hər kəsə maraqlıdır ki, görəsən mənim çanağımla doğuşa gedə bilərəm, yoxsa yox? Və yaxud normal doğuş arzulayan o qədər xanımlar olur ki, təbii yolla doğuşa girmək istəyirlər, amma həkimləri tərəfindən bu problemlə üz-üzə qoyulurlar. Yəni ki, çanağın dardır, sən doğa bilməzsən. Gəlin xırdalayaq, dar çanaq nə zaman deyilir? Nə zaman dar çanaqda təbii doğuş olmaz eləmək? Nə zamansa alına bilər bu təbii doğuş? Ümumiyyətlə, kitab dilindən kənar bilirsiniz ki, mən söhbət edirəm ki, sizlər məni aydın başa düşə bilərsiniz. Elmi cəhətdən götürəndə dar çanağın müxtəlif formaları var, müxtəlif dərəcələri var, onun aydınlaşdırma, dəqiqləşdirmə dərəcələri var. Biz tibb universitetinin tələbələri ilə söhbət etmədiyimizə görə adi sizin kimi insanlara daha çox məlumat xarakterli məlumatlar çatdırmağımız üçün mən sizin başa düşəcəyiniz dildə danışmağa çalışacağım. Ümumiyyətlə, əvvəllər ay-ba-ay hamilələr müayinəyə gedəndə qadınların çanağını ölçürdülər. Amma son illər bu ölçmə işləmləri aparılmır. Ona görə ki, bu özünü doğrultmur. Yəni, yalançı diaqnozların qoyulmasına səbəb olur. Tutaq ki, dar çanaqdır. Biz o çanağın ölçülərini 3 ölçünün əsasında dəqiqləşdiririk. Xarici kanyugata, oma qabarları arasındakı məsafə və bud qabarları arasında olan məsafənin normativlərindən kənara çıxmanın olması əsasında deyirik ki, burada dar çanaqdır. Amma nəzərdən qaçırdırıq ki, kiçik yığcam ölçülü xanımın uşağı da yığcam ola bilər və o çanaqdan çox asanlıqla keçib doğula bilər. Bu baxımdan ölçülərin əsasında bu adamda dar çanaqdır deyib onu kesəriyə kəsiyinə aparmaq düzgün deyil. Bunu yəni təcrübəli həkim tərəfindən dəqiqləşdirilməlidir. Ona görə də bizim protokollarımızda kesəriyə kəsiyinə göstərişlərin içində döl başının çanaq sümüyünə uyğunsuzluğu deyilən bir göstəriş var. Yəni, ola bilər çanağın ölçüləri normal olsun, hətta normadan da yekə çanaqlar olsun, amma dölün başı o çanaqdan keçə bilməsin. Ya oturuşu düz olmaz döl başının, ya çanağın daxili ölçülərində problem ola bilər, və döl başının o çanaq sümüklərinə uyğunsuzluğu yarandığına görə funksional dar çanaq deyilən bir məfhum meydana çıxa bilər və xəstə bir neçə saat doğuş keçirtsə belə o doğuşdan cərrahi doğuşa götürülə bilər. Düzdür, bəzi hallarda çanağın travmaları, travmalardan sonra anomal bitişmələr, sümük ekstozları ola bilər ki, biz bunu öncədən də görüb qadını dar çanaq və yaxud döl başının çanaq sümüyünə uyğunsuzluğu ehtimalını öncədən diaqnoz qoyub, qadını bir fəsad yaşamadan, əziyyət çəkmədən birbaşa yardımcı doğuş növü olan kesəriyə kəsiyi ilə uşağının dünyaya gətirməsinə kömək edə bilərik. Demək ki, dar çanaq məfhumu tək çanağın ölçüsünün kiçikliyi ilə qoyulmur. Doğum əsnasında əsasən qoyulur və funksional dar çanaqları da nəzərə almaq lazımdır.